Bir neçe gün devam eden isti hava şəraitindən sonra iyunun 28-dən 29-na keçen geceden başlayarak iyulun 1-i akşama dek Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin 10-15 metr saniye, ara 1-18 metr saniye, 30-u və 1-i də yarımadanın bəzi yerlərində ara 1-20-23 metr saniyədə güclənəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 4-5 dərəcə aşağı enəcək. İyunun 29-u akşamdan iyulun 2-sinə dek əsasən akşam və gecə saatlarında bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir lokal leysan xarakterli yağış yağacağı gözlənilir. Bəzi yerlərdə dolu düşəcəyi ehtimalı var. Qərb küləyi ara bir 15-18 metr saniye, ayrı-ayrı yerlərdə ara bir 20-25 metr saniyəyə dək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 4-5 dərəcə aşağı enəcək. Çaylarda sululuğun artacağı ehtimalı olunur.